Bugün İran İslam Respublikasında prezident seçkiləri keçirilir. Seçkilərdə əsasən 4 namizəd yarışır. Bunlar sabiq prezident Həsən Ruhani, keçmiş ədliyyə rəhbəri Seyid İbrahim rəisi, İranın məqsəd uyğunlu şurasının üzvü Mustafa Ağa Mirsəlim və sabiq prezident Mustafa Haşimi Tabadır. Səhər saatlarından start verilən seçkilərdə iş səs verənlərdən biri İslam İnqilabının lideri Ayətullah Xamenei olub. Səs verdikdən sonra dini lider demokratiya və seçkilərdə insanların iştirakına xeyir dua üçün Allaha təşəkkür edərək seçkinin İran üçün böyük nemət olduğunu bildirib. Ayətullah Xamenei 2017-ci il seçkilərini çox mühüm adlandırıb və ölkənin taleyinin kütlələrin əlində olduğunu deyib və daha çox insanın seçkilərə qatılmasını arzu edib. 63.500 seçki məntəqəsi bütün ölkə üzrə yerli vaxtla saat 8:00-da açılıb və səs vermə axşam saat 18:00-da başa çatmalıdır. Lakin seçkilərin sayı çox olarsa bu zaman uzadıla bilər. İranlı mühazirlər isə 102 ölkədə 310 seçki məntəqəsində prezident seçkilərinə qatılacaq. You